Salam, mövqe verilişi efirdədir. Bugün də ölkənin ictimai siyasi həyatından danışacaq. Elə bu məqsədlə Tövbə Cəmiyyətinin sədri Hacı Əbdül Ədilov dəvət eləmişik. Xoş gəlmiş Hacı. Xoş gəlmiş Hacı. Hacı, artıq yaxın gələcəkdə seçki marafonuna start verilir. Yəni uzun müddətdir siyasətdən bir qədər kənardaydınız. Artıq mətbuatdan da gördüyümüz kimi siz də yəni uzun müddətdir qurduğunuz siyasi blok tam gücü ilə işə düşməyə başlayıb da. Ümumiyyətlə, birinci başlayaq bu Milli Şuranın fəaliyyətindən. Ötən həftə Milli Şura vahid namizədini seçdi və artıq seçkilərə rəsmən başladığını belə deyək, elan etdi. Ümumiyyətlə, sizin bu seçki prosesinə mövqeyiniz necədir? Buyurun. Bismillahirrahmanirrahim. Əvvəla mənim bu Milli Şuraya münasibətim ümumiyyətə götürəndə adı yaxşıdır, Milli Şura. Gözəl səslənir. Amma belə ona yaxşı baxanda tərkibində o qədər qatma qarışıqlıq, yəni o qədər müxtəlif mövqeylərdə dayanan adamlar var ki, bu Milli Şuranın tam şəkildə səmimi olaraq bir Milli Şura kimi fəaliyyət göstərməsinə inam yoxdur. Yoxdur. Amma bir məsələ var ki, bu günləri bu Milli Şura vahid namizəd kimi Rüstəm İbrahim Bəyə irəli veriblər. Ancaq mən inanmıram ki, bu Milli Şura vahid namizəd olaraq Rüstəm İbrahim Bəyə axirə qədər dəstəkləsinlər və axirə qədər də onun üstündə dursunlar. Buna inam yoxdur. Ona görə ki, orada olan bəzi qüvvələr tezliklə öz başa namiz etdiklərini irəli sürəcəklər və başqa cür mövqədən yanaşacaqlar və bununla da bu Milli Şuranın vahid namizədliyinin gücünü azaldacaqlar, heçə indirəcəklər, içərdəkilər. İkinci bir tərəfdən, xalqın Milli Şuraya, mən xalqın bir nümayəndəsi kimi, belə kənardan baxıram. Rüstəm İbrahim Bəy o, sual verilərinə ki, əgər siz, sizin namizə etdiyiniz qabul olunmasa, Səqəmbərin namizə etdiyini dəstəkləyərsinizmi? O cavabında deyir, mütləq, mütləq, mütləq. Bax, elə o bu mütləqləri işlətmək ilə özünü xalqın gözündən saldı. Çünki cəmaat Səqəmbəri çox gözəl tanır. Dəvələrlə namizə etdiyini verir. Yəni, bu bir müxalif, əsr müxalifət deyil. Əsr müxalifətdir. Xalq bunu gözəl bir. Əgər bugün o, bu əsr müxalifət olmayan bu riyakarı, belə deyək, dəstəkləyirsə, əlbəttə ki, ona mən və mənim həqiqətimdə olanlar inamı olmayacaq. Və belə gedişlə bu Milli Şura heç bir şey əldə etməyəcək. Rüstəm İbrahim Bəyovun vahid namizəd kimi göstərilməsi müəyyən mənada regionçuluq məsələsi də burada nəzər alınır. Yəni, bildiyimiz kimi, Bakı Rüstəm İbrahim Bəyov Bakılıdır. Müəyyən Rüstəm İbrahim Bəyovun seçkilərdə aktiv iştirakı Bakı və ətraf kəndlərin bu seçkilərdə məhz Milli Şura tərəfindən təmsil olunmasına gətirib çıxara bilər. Yəni, mövcud hakimiyyətin, iqtidarın, elektoratının azalmasına xidmət edə bilər. Ümumiyyətlə, sizin ümumiyyətlə bu məsələyə münasibətiniz necədir? Bu nə qədər, bu fikir nə qədər reallığa yaxındır? Çox gözəl fikirdir. Elə ki, Bakılılardan, yəni Şirvan zonasından biri ortaya çıxan kimi o saatda regionluq ortaya çıxır. Bu necə başa düşmür? Bu günə qədər 1000 dənə regiondan ortaya çıxıblar. 1000 cür əməlləri heç orada regionluq hallanmır. Ancaq bir dənə Rüstəm İbrahim Bəy ortaya çıxan kimi regionluq hallandı. Gözəm, bu özü haqsızlıqdır. Mən belə şeyin əleyhinəyəm. Yəni, bu düz fikir deyil. O zat cəmaatin içində parçalanma
Bu parçalanmanı yay. Ya parçalanmanı yaymak, parçalamak kime lazımdır? Bu bizim Azerbaycan'ın düşmanlarına gerek olan bir şeydir. Regionluk. Kim bir regionluk orada? Bir tane Rüstem İbrahim Bey oldu. Beni götüren de Milli Şura'nın içinde. Bakı, Şirvan sonrası. Kalan hamsi başa regionlardandı. Hamsi. Ne terör. Bu bir nefer kesende region sırası ortalığa. Ama olar olanda yani başa regionlu olanda region sırası olmuyor. Yani bu gözü onu görsedir ki yakışı mevkiye tutmayıblar. Bu mevkiyede olanlar. Ümumiyyətlə, seçkilərdə sizin namizədiniz kim olacaq? Seçkiləri siz nəzər getməyə düşünürsünüz? Biz vətən naminə xalq birliyi yaratmışıq. Vətən naminə xalq birliyi. Bu xalq birliyini yaratmadığı məqsədimiz. Dövb Azərbaycanın daxilində olan və yaxud da ola biləcək hər hansı bir qarşı durmanın qarşısını almaq. Və yaxud da xaricdən, ya şimaldan, ya qəybdən hər hansı bir təhlükə yarana bilərsə, onun qarşısını almaq. Yəni, biz bunu yaratmadığı məqsədimiz vətən naminə xalq, bütün hər şey vətənə qurban vermək lazımdır. Hər şey vətənin müstəqilliyini qoruyub saxlamaq lazımdır. Bununla bağlı, yəni bizim bu fikirlərimizlə bağlı, bizə bir çox partiyalar, cəmiyyətlər qoşulublar. O cümlədən də ata bloku vətən naminə xalq birliyinə qoşulub, dəstəklənib. Bu günləri Bakı Kəndlər Birliyinin yaradıcısı olan keçmiş onun sədri Nəsir Ağayev xalq onu yaxşı tanıyır. Bugün o pres konferans keçirdi. O da bizim bu vətən naminə xalq birliyinə qoşuldu. Yəni, bir çox cəmiyyətlər buna qoşulurlar və bizim bir duvarıq ki, bu vətən naminə bütün xırdarıqlar hamısı onun içində həll olub gedəcək. Yəni, müxalifət partiyaları belə deyil də, tam olaraq Milli Şuranın tərkibində yer almayıbdır. Ümumiyyətlə, bu blokun sizin fikriniz necədir? Hansı müxalifət partiyalarından hazırda və yaxud qeyd etdiniz ki, Bakı Kəndlər Birliyi artıq bu bloka gəlib, daha hansı müxalifət partiyaları ilə danışıqlar aparılır ki, yəni bu blokda yer alsın? Yəni, bildiyimiz kimi, Azərbaycan Demokrat Partiyası da var, yəni bunlar da seçkiyə hazırlaşır. Ümumiyyətlə, bu tip müxalifət partiyaları ilə danışıqlar aparılır mı? Yəni, onların razıdır. Bəli, danışıqlar aparılır ki, onlar bu vətən naminə birliyə qoşulsunlar. Yəni, birgə fəaliyyət edir. Bizim namizədimiz yoxdur. Bu birlik. Vətən naminə, xalq birliyi namizədir əli sürməyəcək. Sadəcə olaraq biz verilən namizədilər ki, veriləcək. Onlara baxacaq birlikdə, hansı namizədə məsləhət olacaqsa, onu da səs verəcək. Aparılan müzakirələrdən sonra təbii ki, sizin blokun da vahid namizəd olacaq. Yoxsa mövcud hakimiyyətin İlham Əliyev namizədliyi dəstəklənəcək. Yəni, bizim üçün maraqlı məqam odur. Bizim üçün maraqlı o deyil, bizim üçün maraqlı odur ki, bütün namizədlər öz namizədliyini versinlər, qoysunlar ortalığa. Biz baxa görək ki, bu namizədlərin içindən hansı biri daha layiqdir bu vəzifəyə və bundan sonra xalqın rifahının yaxşılaşdırılmasına, torpaqlarımızın geri qaytarılmasında, yəni ümumiyyətlə xarici, daxili siyasətimizi hansı namizəd gözəl ifa edə bilər, gözəl aparıcı ola bilər. Onu da səs verəcək. Bəyaqları seçkidən söhbət düşmüşkən siz də qeyd etdiniz ki, bəyaqları müəyyən qüvvələr var ki, yəni xarici qüvvələr var ki, seçki öncəsi müəyyən siyasi ixtişaşlar hazırlanmaq planı üzərində işləyir. Ümumiyyətlə, bir siyasətçi olaraq eyni zamanda da siz din xadimisiniz. Azərbaycandakı mövcud vəziyyət nəyi göstərir? Azərbaycanda dini təriqətlər arasında elə bir şərait varmı? Yəni, belə bir tendensiya varmı ki, dini təriqətlər arasında müəyyən ixtişaşlar düşsün, müəyyən münaqişələr yaransın? Əvvələ, Azərbaycanda dini təriqətlər arasında münaqişə yaratmaq və yaxud da ola bilər olsun.
yoxdur. Heç bu söhbət deyil. Yəni burada olan dini müxtəlif təriqətlər dünyanın hər yerində var. İndi burada gəlib çıxıb o bəzi ekstremist belə deyə də dini təriqətlər. Burada da var. Amma onlarla, o bu təriqətlərin arasında sabah durub deyəsən ki, hər hansı bir münaqişə baş verə bilər, hər hansı bir ciddi qarşı durma ola bilər. İnanmıram olsun. Əgər süni şəkildə yaratmasalar, ola bilməz. Gözlənilmir də. Yox, əgər süni şəkildə qərb tərəfdən yaranmasa, inanmıram olsun. Yəni, belə deyək də, yəni, burada hər hansı bir ixtişaşın yaranmasında daha çox qərb maraqlıdır. Yəni, müəyyən siyasətçilər, müəyyən fikir adamları burada Rusiya tendensiyasının olması fikrini daha real səsləndirir. Məsələn, buna misal olaraq Milyarderlər İttifaqını qeyd edirlər, o cümlədən Rüstəm İbrahimbəyovun namizədliyi məsələsi. Siz necə fikirləşirsiniz? Yəni, bu yarana biləcək hər hansı təxribatın arxasında Rusiya faktoru var mı? Yoxsa siz qeyd etdiyiniz kimi qərb? Əgər qərb isə, yəni bu nəyə görə ola bilər? Bildiyimiz kimi Azərbaycan bu günləri qərbin maraqlarına uyğun müəyyən siyasi, iqtisadi proseslərlə həyata keçir. Yəni, söhbət beynəlxalq enerji marşrutlarından gedir. Yəni, belə olduğu təqdirdə nəyə görə qərb burada hər hansı bir ixtişaşın yaranmasında maraqlı olsun? Tarixə baxanda, bütün müsəlman ölkələrində bugünə qədər ixtişaşları yaradanlar qərb ölkələri olub. Misal üçün, Misir neyin vermirdi qərb ölkələrinə? Libya neyin vermirdi? Gördün, bunu kim yarattı? Yenə də qərb ölkələri. Yəni, qərb ölkələri bu bizim tutalım onlarla münasibətlərimiz, iqtisadi, siyasi münasibətlər üst-üstə düşməyinə baxmayaraq, onlar lazım olanda hər şeyi ayaq altına qoyurlar. Hər şey. Yəni, burada qərbin maraqları daha çoxdur. Necə ki, Rusiya maraqlarının. Rusiyanın maraqlarını mən o dərəcədə görmürəm burada. Çünki bizim cəmaatın, yəni bu xalqın əksəriyyəti Rusiyada yaşayır. Rusiyadan öz buradakı ailələrinə çörək pulu qazanır, göndərir. Rusiya içərdə ixtişaş yaratmaq buna lazım deyil, içərdə ixtişaş yaratsın. Rusiya lazım olsa, içərdə necə bir, elə oradakı Azərbaycanlıları necə deyərlər, Azərbaycana qaytarsa, elə özü böyük ixtişaş olar. Yəni, elə ona misal olaraq bugün deyək, bugünkü mətbuatda da qeyd alınıb ki, artıq Moskvada bir neçə bazarın fəaliyyəti dayandırılır. Yəni, bildiyimiz kimi bugün Rusiyada olan soydaşlarımızın, yəni, həmvətənlərimizin böyük əksəriyyəti orada ticarətlə məşğuldur. Bəli, çoxları. Yəni, belə deyək, bu yəni, seçki qabağı, yəni təxribatın bir elementi deyə bir hissəsi ola, mərhələsi ola bilərmi ki, yəni məhz bu ərəfədə, yəni bundan öncəki ildə yox, dövrdə yox, məhz 2013-cü il Azərbaycan Respublikası prezident seçkiləri ərəfəsində Azərbaycanda demoqrafik partlayış yaratmaq istəyi var. Deyim sənə ki, ola bilməz. Ola da bilər olsun. Çünki əgər Rusiya öz maraqlarını burada tapa bilmirsə, tuta bilmirsə öz maraqları, əlbəttə edər. Heç burada şək düşmə lazım deyil. Əgər onun Azərbaycanda olan maraqları üst-üstə düşmüşsə öz maraqlarına sözsüz edər. Hətta o qərb ölkələr bugün Azərbaycanla öz maraqları üstə düşməsə ondan da artıqını edər. Yəni bu dövlət siyasətidir. Bu ilə bağlı, yəni bunlarla bağlı. Dövlət yüksək səviyyədə məşğul olmalıdır. Bu sən, mən, biz bu məsələləri həll edə bilmərik. Biz onu bilərik ki, xalqımızın içində xalqın qarşı-qarşı durmasının qarşısını alaq. Biz onu bacara bilərik. Amma dövlətlə, dövlətçiliyi biz edə bilmərik. O ilə dövlət hakimiyyət var, dövlət var, söz sahibi var. Onlar bu işi görə bilər, sözsüz ki, görürlər də. Qarşısını almalıdırlar dövlət səviyyəsində. Ümid varıq ki,
almağa da cəhd göstərirlər. Göstərməlidirlər. Ex-prezident Ayaz Mütəllibovla sizin yaxın siyasi əməkdaşlığınız mövcudur. Yəni belə deyib, bəzən Azərbaycan siyasi, yaxın siyasi tarixində Ayaz Mütəllibovun siyasi silahdaşı kimi yer almışsınız. Yəni bu seçki öncəsi Ayaz Mütəllibovun yəni siyasi aktiv siyasi fəaliyyəti gözlənilirmi? Ümumiyyətlə siz bayaqlar qeyd etdiniz ki, böyük bir siyasi blokunuz fəaliyyətə başlayıb. Ümumiyyətlə eks-prezidentin burada müəyyən yeri fəaliyyəti olacaq mı? Əvvəl onu deyim ki, bizim bu vətən naminə xalq birliyinin yaranmasında və fəaliyyət göstərməsi də bugünə qədər və onun fikirlərdə yaranma, əvvəl fikirdə yaranma. Ayaz Mütəllibovun heç bir fəaliyyət olmayıb, heç xəbər də olmayıb, heç yadan yoxsuna da gəlməyib ki, belə bir şey ola bilər, var və yoxdur. Ancaq Ayaz Mütəllibovun gələcəkdə bu birliyə münasibəti necə olacaq, necə ola bilər? Mən elə gəlir ki, bunu onun özündən soruşmaq lazımdır. Mən onun axıbı nə deyə bilərəm ki? Ümumiyyətlə, yəni bu gündə o siyasi əməkdaşlığınız dururmu? Yəni siyasi bağlı... Ayaz Mütəllibov özü dəfələrlə deyib ki, mən siyasətdən uzaqlaşmışam. Siyasi əməkdaşlıq yoxdur. Bu konkret olaraq yoxdur. Heç belə yaxınlıq o dərəcədə yoxdur. Cəmsi ola bilsin ki, biz Ayaz Mütəllibov Bakıya gələn bir dəfə, iki dəfə görüşmüşük. O da ayaq üstü, belə deyərlər də, at üstü. Belə bu cür, belə yox. Elə bu günlər mətbuatda yayılıbdır sizlə və Ayaz Mütəllibovun əməkdaşlığıyla bağlı. Güya ki, yəni, mətbuatın verdiyi məlumata görə siz Ayaz Mütəllibovda müəyyən vəzifə istəmişsiniz və o prezidentin iqtisadi, bu iqtisadi sferada. Və eks-prezidentin də müəyyən müraciətləri olub ki, prezidentin iqtisadi köməkçisi, müşaviri vəzifəsinə təyin. Ümumiyyətlə, bu fikir nə qədər olur? Sizin. Bizim. Bəli, Ayaz Mütəllibovdan mətbuatda qeyd olunan məlumata görə siz vəzifə istəmişsiniz. Ümumiyyətlə, bugün mətbuatda, yəni belə deyək, internet mətbuatında yazılmış bir məlumatdır indi. Bilmirəm, məlumatınız var yoxsa yox. Ümumiyyətlə, bu səhvkidə, bu... yöndə belə bir söhbətiniz olub mu? Əvvələ onu yayan ya ağıldan bez kəmdir, ya da siyasi görüşü yoxdur. Ayaz Mütəllibovun nə səlahiyyəti var ki, mən onunla vəzifə istəyim. Elə deyil, elə deyil. Əgər Ayaz Mütəllibov, Allah qoysa inşallah, prezident olarsa, onda adam bəlkə istədi və yaxud istəyib. Bu adam siyasətdən uzaqlaşmış bir adamdır. Bundan nə istəyəsən? Bir şey ki, əlində səlahiyyət olmayan bir adamdan. Gülüncə olay ki, mən o deyəm ki, mənə vəzifə ver. Düz gəlmir axı bu. Hazır suallarımız bu qədər. Bizim dəvətimizi qəbul edib gəldiyimizə görə təşəkkürümüzü bildirəm. Çox sağ olun. Sizə dəvət edəmişsiniz. Hörmətli tamaşaçılar, bugünlük verilişimiz bu qədər. İnşallah gələn verilişdə görüşənədək. Sağ olun.